Hər vaxtınız xeyir olsun. Mənim böyük türk millətim və bu türk ölkələrində yaşayan əzizli qardaş və qohum millətlər, hamınıza salamlar olsun. Hər vaxtınız xeyir olsun. Bu işlərin bu qarma-qarışıq gedişindən yəqin siz də xabardarsınız və hamı Məttə qalıb ki, bu işin axırı bu işlərin axırı ora gedəcək. Və kim bu işləri qarışdırır? Və Azərbaycanda və ümumiyyətlə bütün e, türk ölkələrində vəziyyət necədir? Türklərin vəziyyətini necədir? Bizim əsas məsələmiz öz millətimizdir. Və biz buna baxarkən <coughs> bir bəştəş millətinin nümayəndəsi kimi əvvəlcə Türkiyəyə baxırıq ki, gör inşaf elə, elə eləmiş türk ölkəsi öz coğrafi e, vəziyyətinə görə də inkişaf elməyə məcbur olan çünki çox e, strateji e, yerdə yerləşən Türkiyə e, sözsüz ki, azdan çoxdan inkişaf eləyib lakin bu e, İnşallah e, kifayət qədərdirmi və kimlər tərəfindən idarə edilir? Türklərmi yoxsa digər millətlərin tərəfindən idarə edilirlər? Əla mən bundan da başlamaq istəyirəm. Azərbaycana də gəlircəm Azərbaycanın oğrubaşı, e, e, əxlaqsız, immoral e, İlham Əliyev qətiyan hökmranlıq etməyə layiq adam deyil. Bu başı xarabdır onun bir balaca e, indi də böyük səveladə yəni, də də rəmimdə o həftədə da danışasınız biz. Amma məsələ ondadır ki <coughs> Azərbaycanda da özünü türkçu adlandıran böyük turan vəsait yəcə-yə -e danışan adamların hətta partiya təşkil etmiş adamların cilızdığını adam görəndə ürəyi qalxır. Səmbür turanın böyük türk ideyalarını yaşat. Nətər adamsan ki, sən ə, əxlaqsız, tərbiyəsiz, oğrubaşı, başdan xarab Elam Əliyevə tabesən və ona yaltaqlanırsan. Özü də özünü böyük türk adından. Sən eşkəssən. Sən şuna eşkəssən. Türk haqqında danışmağa ixtiyarın yoxdur. Kimisə türk gənç strategiyasını başa düşmürsən. Türkler necə vəziyyətdən çıxa bilər? Bunu başa düşmürsən. Və mən ə, bu həftə danışacağam, Türkler vəziyyətdən hansı strategiyə ilə çıxa bilərlər? Türklərin indiyə qədər getdiyi yol qeyri-düzgündür və başqa ə, Rusiya, ə, Qərb ölkələri və Amerika tərəfindən ə, idarə edilir ə, və bu heç vaxt Türklərə xeyir gətirməyəcək və ə, gəlin başlayaq birinci Türkiyədən. Türkiyənin sizə əgər fikir verirsinizsə, sizə irəlidə gedən və ə, coğrafi cəhətdən çox əlverişli bir mövqe tutan, ona həm də geo strategik mövqe tutan Türkiyə ə, Amerika və Rusiya, Qərb ölkələri tərəfindən görləndirilir və anti-Türk siyasət aparırlar. Bu anti-Türk siyasətinin əsasını yalançı demokratiya adlandıran bir şeylə malalasalar da, görək Türkiyədə demokratiya zətdir. Heç Amerikada demokratiya yoxdur. Qərb ölkələrində demokratiya yoxdur. Rusiyadakı ondan beter mafiya ölkəsidir. Bu ölkələrin içində yenə xalqa tərəf olan ölkə Çindir. Çin Xalq Respublikası adına baxın, hə. Çin Xalq Respublikası. Millət sosializmə əsaslanan Çin Xalq Respublikası. Bizdə də hakimiyyət milli sosializmə əsaslanmalıdır və türk xalq xalq respublikaları həyata gəlməlidir. Özvəsin Xalq Respublikası Azərbaycan Ən Azərbaycan qarşılaşacaq o həqiqət ki, mən mən isə Azərbaycanı mən qəbul eləmirəm. Çünki bu türklərin baş strategiyasına öldürən bir siyasətdir və Rusiya tərəfindən təşkil edilib. İndi mən gəlin keçək Türkiyəyə. Türkiyədə siyasət qərb, Avropa, Amerika və Rusiyanın əlində olaraq fırlanır. Bu ölkələr ən böyük ölkə kimi ə, Birləşmiş ə, Amerika Birləşmiş Ştatları, Rusiya, qərb ölkələri də bir yerdə İngiltərə bağacı olsa da onu nəzərdən qaçırmayın ki, İngiltərənin böyük əhəmiyyəti var ə, və ölkələri yönləndirməkdə, hakimiyyətləri dəyişdirməkdə burda Birinci baxın, görün siyasət ümumiyyətlə necədir? İstir Amerikasın istəyir, Amerika istəyir İngiltərəsinin Avropa Birliyi olsun istəyir, Rusiya olsun. Onlar deməli anti-Türk siyasət aparırlar. Onlar Türk düşmənləridir. Nəylə bilinir bu Türk düşmənliyi? Fikir verirsinizmi? Türkiyədə demokratiya adı altında Türk hakimiyyətinə milli azlıqları gətirirlər özüdəki 66 e, olmağa, Amerikanın, Avropanın və Rusiyanın 66 olmağa hazır olan yüzlərlə e, milliazlıqlar var. Onları ölgədirlər və onları hakimiyyətə gətirirlər. Bax, Rəcəp Tayip Ərdoğan e, laz olsun, nə bilim, e, xuleq tayfası olsun, nəxirçi fikirləsiniz milliazlıqlarda. Biz böyük türk siyasətindən danışırıqsa milli 90 99% türk olan türklərin içində bir dənə türk tapılmadı. Mustafa Kemal Atatürk kimi ağıllı hərbi bir türk tapılmadı. Axı bu boş şey də belə ola bilməz. Millətin içində minlərlə Mustafa Kemal Atatürk kimi qəhrəmanlarımız, türk qəhrəmanlarımız var və ağıllı adamlarımız var hansı ki başı işləyir. Onun əvəzinə nə, nə tərar olur ki bu 0.1 faiz olan millazlıq gəlsən prezident olur. Bax fikir ver nə buna. Nə bilim türk gəlir prezident olur. Bu xolik tayfasının nümayəndəsi olan və Gürcüstandan olan. Fikir ver siz hətta Gürcüstandan olması indiki ərazidə əslində Bu Batumi Türklərə aid olubdu, amma Rusiya vaxtından, Bolşevik vaxtından Rus ərazisinə keçib, Türklər onu Rusları udublar. Eləcə də Amerikalılar da fikir verirsiz, Gürcülərlə nə tərəf fikir verirlər, xüsusi fikir verirlər. Ona görə Gürcüstanda olan milli azlıqların nümayəndəsi olan Rəcəb Tayip Ərdoğan 10 illər İl, on illərla bundan əvvəl o plan qurulub ki, Türklərin başına milləzliklər gətirsinlər. Hansı ki, onlar qərb eş deyirlər. Onlar arjandılar. İçi Rəcəb Tayib öldü on olmaqlar. Yalançı türk. Türklər belə getdi, Türklər elə getdi. Sən türksən cə, Türkləri idarə eləyirsən. Nətar oldu bu 99% var, Türklərin içində bir türk tapılmadı? Niyə sən? Axı ə, Həç vaxt milləzlik mən inciməsinərəm məndən. Bizim ölkədə biz onlara hörmət edirik, qardaş deyirik, amma türklərin siyasətini biz türklər aparmalıyıq. E? Bizim başımıza e, pis işlər gətirirlər. Biz mübarizələməyəm. Milləzliklər yox. Milləzliklər deyəcək ki, qardaş 99% sənsən. Türk, türksən, burada gəlmisən, hakimiyyət dilirsən. Gec cavab ver. Ağrı biz cavabdır. Millə azıqlar yox. Millə azıqların hakimiyyətə gətirilməsi antitürk e, türk düşmənliyidir və bunu buna son qoymaq lazımdır. Və fikir versinizsə o, o məsələyə görə də Rəcəp Tayip Erdoğan radd olub getməliydi. 20 il davakimətdə ki, fikirləsən bu adamın arjan olduğunu bildirən xüsusiyyətin biri də budur. Azərbaycan da necə ki e, İlham Əliyev arjandı, canı yəni Ruslar tərəfindən qoyulub, Rus arjandı, ağlı çatışmırdı özdə bunu. Tərbiyəsiz, qumarbaz, əxlaqsız, narkoman adam birini. Fikirləsən Ruslar nə tərsini gətirib qoyullar Azərbaycan başına? Heydər Əliyevdə çatqının biridir də satqın olduğuna görə canı dildən ruslara işlədiyinə və e, türk olduğu bilinməyən bir adamı gətirib ruslar hakimiyyətə qoyub oradan da apardılar yuxarıya Kilenpolit bürolamadılar. Dağlıq Qarabağda Şuşada ən böyük erməni kilsəsinə heç belə bir məscid yoxdu ən böyük erməni kilsəsini tikdirən 1970-ci illərdə hakimiyyətə gəlmiş il Heydər Əliyev olmadı mı? Bu adam ermənlərə çalışır. Ermənlərə kilsə tikdirib Dağlı Qarabağ'a özü bizim şuşamızda. Şuşa deyil, onun əslində 10 özü Pənahabaddır. Pənahxan tərəfindən şah bu khası və köçkün şuşa millətindən alıb Beləsiz də Hülayqıxan köçürdü buları İranın Xurcisstan e, vilayətinin şəhəridir Şəhər. İndi də Şəhər e, 70 min əhalisi var İranda olan. Həmin o Hülayqı onları darmadağın edib e, şəhəri elə günə qoyub ki, orada yaşama mümkün. İndi ki şuşa, köhnə şəhərdən hər hansı bir 10 20 km qərbə tərəf təzələndən, qərbə yə və şərqə tərəf mən getmişəm yəqin mən çıxıb xəritədə. Amma xəritədə var, baxa bilərsiniz. E, e, yeni şəhər salıblar. Çünki köhnə şəhəri elə xaraba qoyub ki, Hylaikhan yaxşı eləyib. E, e, və, e, də eləyib və həmin şəhərin bir hissəsində göçürdü. E, deməli e, Makedonlarla bir yerdə Şuşa xalqı Makedonlarla bir yerdə. Orda Makedonyanın ikinci şəhəri olub o Makedon imperiyasının. E, həmin ərazini Makedonlar əlavə tutmuş və e, Hüläqi Xan e, deməli onları köçürdür Şuşa, Qarabağın Şuşa hissəsinə. Ora Türklərin əlində olub, Türk vilayəti olub həmişə. Erməni Erməni yaşamayib orada. Bu Ermənlər hamısı II Dünya müharibəsindən sonra, daha doğrusu I Dünya müharibəsindən başlanmış II Dünya müharibəsini qurtarma kimi o əhaliləri türklərin əlindən alıb, İranın əlindən alıb Ermənistan dövləti yaratdı. Ermənistan dövləti olmur. Gürcülər də ə, müxtar vilayət şəklində, deməli, Hülaq Xan vaxtında Hülaq Xanın əlində olub. Bu da gürcülərin yaşamasının səbəbi olur. Köhö Hülaq Xanın anası xristian olub. O özünüz bilirsiniz də, xristianlıq, müsəlman müslümətlə, yəni İslam dinindən 600 il qabaq yaradılıb. 600 ildən sonra İslam yalan Xristianlıqdan götürülərək yaradılıb. Birisi də bu hamısı yalançı dinlərdir və məqsədləri yalançı dinin məqsədi daha böyük əhali millət qruplarını bir mafiya kimi birləşdirməkdir. Və bu mafiyanın da başçısı adətən dini yaradan ölkə olur. Məsələn, Ərəblərdə İslamda ərəblər, xristianlarda yenə yəni deyirəm. Onlar ki əsasən Yunan-Makedon tayfaları tərəfindən yaradı, əslində Makedon tayfalarıdır, Yunanlardan da hakimiyyətlər üçün Makedonlar olub. Və ona görə görürsüz xristianlıq da mərkəzi ə, ə, deməli Makedonlardan başlayaraq indiki nədir, İstanbul paytaxtda olmaqla Bizantium imperiyası özünüz bilirsiniz ki Bizantium Şərqi Roma imperiyasının Şərqi Roma imperiyasıdır. Lakin Konstantinindən sonra hansı ki o Konstantinopolu salıb o indi İstanbul deyilir bizə. O öləndən sonra hakimiyyəti təzədən din vasitəsilə Makedonlar ələ keçirdiblər. O Xristianlıq da, Ortodoks Xristianlıq da həmin o vaxtdan Makedoniya'dan başlayıb bir alama var. Russiya, Balqan Türklərinə, Türk Balqanlar da Türklər və ə, qərbə tərəf yayılıb. Sonra katolisisizm və onun əsasında meydana çıxıb o uzun məsələdir. Elə özü böyük bir ə, gərək o axdada danışısan ayrıca. Ə, axır ki deməyim odur ki, bax bu xristianlıq da ona görə Avropada Makedonlar tərəfindən müdafiə edilən ən böyük millət çünki güc olmalı millət də. O Makedonlar o, Yunanlar olmur. Onlar da o Bizantiumun çox Konstantinindən sonra imperiya başçısı, yəni kinqləri, kralları Makedonlar o. Tərabzonun özündə Makedon kilsəsi və eləcədə rəhbərlik o. Nəsa Bax bu Avropa ölkələri necə antəkök, -türk, yəni türklərin torpağını əlinin alma siyasət aparır. Eyni siyasəti ruslar da aparır və Amerikalılar da, Avropalılar da. Deməli millətzlıqları Türkiyənin baş, başına gətirməklə. Deməli bu xuliqi bu aracaq təbiətdən türk deyil. Bu nəkar türk ə e, e, birli ölkələri yarada bilər. Bunun daxilində axı yoxdur o his. Tüf deyil axı boyu bilir onu. Ona görə raddolmalıdı. Fikirləsizmi raddolmur? Çünki mafiya mafiya Amerika tərəfindən də eee eee ona e, müəyyən qədər kömək edilir. Ə, amma əslində o ruslara agentlik eləyir, ajanlıq eləyir. Ruslar tərəfindən hakimiyyəti gətirib və Rəcəb Tayyib Ərdoğanı aşırdırdılar 1910, 2016-cı ılda yadınızdadır. Onu rus mafiyası, rus istihbaratı Türk yernin içində olan o xəbər verdi Ərdoğana ki, sən aşırdılacaqlar. Və ruslar da birləşdilər, qoymadılar aşıtmaq Ərdoğanı və o gündən 2016-dan Həbərkədən əvvəl Rəcəb Tahirəddin Rus ağanıdır. Rus ağanı olub, rus pulundan istifadə edib milyardlarla lövhə tələbə necə e, o, ruslardan müvəzzəf mənsib olub vasitəsi ilə yalançı milyarder edilmiş e, tüt palmaqı yalan bala. Hər şey yalandır, yek ölkələrin əlindədir. Bu Rusiyanın əlində o. Sonra Elam Əliyev vasitəsi ilə milyardlarla pulu. Fikir verirsiz Ərdoğan Rəcəb Tahirəddinin hər şeyi var. Yaş yaşlı adamda milyardı var, pulu var. Ha çıxır doldu. Nə istəyirsən ə bu türklərdən. Görsün çıxmır, çünki icazə vermirlər ona. Deyirlər türk gəlsə bizim işimiz xarab olacaq. Sən çıxma. Kömək eləyirlər ona hər tərəfdən. Xoşlan dostlar. Və e, türklər bunu başa düşməlidir. Bax bu sözləri mən Türkiyə türklərinə deyirəm. Başa düşün nə? Sizin başınızı da oturan prezidentimizdir. Ruslar qoyublar və ruslar idarə eləyirlər. Açılbaş töklər. A sizin bir kişilis olsun, dəyişin onu. A buna dəyən yoxdur. Çapala 20 ildir hakimiyyətdəsən, çox raddoldu. Pulun da var aşığın, çox raddol. Qo Türk birliyə mələgəsi. Qıləsən Türk birliyə mələgə gəlməyəc Ərdoğan başlasa. Çünki Ərdoğan o Şərxan birliyinə də gəldin də fikircə bu əvvəldən Çaylanın əleyhinədir. Nə nədir? nədir, nədir? Amerika Birləşmiş Ştatları Çayna nələyindir? Rusların özü Çayna nələyindir? Ruslar Çaynla dostluq elədiklərinə baxmayaraq əslində nə Çayna, nə Çin ruslarla, nə ruslar Çinlə dost deyillər. Çünki hərəsinin öz interessi bir-birinə toqquşur. Sibir zə torpaqları onu Çayna, Çin Xalq Respublikası özünə götürmək istəyir. İstəyir oradan torpaq götürsün çünki Çorbaga çatışmır. Əhalisi çoxdur. E, Ən sadə deməyim nədir? Bax, bunu türkələr başa düşməlidir. Mən bax bu hissəni türkçə türklərinə müraciət edirəm. Rus arjanı olan, qərb eş deyən Rəcəp Tayyib Erdoğanı rəd dilincəsini 20 hakimiyyətdə olub sizə başınızı batırır. Türklər fikirəsi türkələr belə çıxıdı türkəl kişi deyil. Əgər türklərdə de kişilik olsa, 99% türk olan Türkiyədə bir türk hakimiyyətə gələr də. Belə çıxır ki, Türklər ağlsızdır, başları çatışmır, nədir? Va fikirlər, o da Türklərə mane o, Türklərin başından basır, basır də Rəcəb dəyib ödür onu. Gizli, siz onu başa düşmürsüz. Nəsə, mən hələ onu sizə deyim ki, Qərb ölkələri də Erdoğan-dan sonra istəyir hakimiyyətə Xristianları gətirsin, qoysun ıı, ıı, Türkiyə prezidenti. Yəni səndə nə təbi? O Sultan Süleyman var hey, e, sultanların biri olubdur Türkiyədə məşhur sultan olub özü. Sultan Süleymanın güya ki xristiyan arvadından olan deməli insanlar indi Qərb Avropada yaşayırlar. <coughs> İndilər ki Qərb Avropa onu tapıb uzaq çıxardıblar ki bu Sultan Süleyman'ın neslindəndir da. Əgər neslindən isə deməli Türkiyədə sultan ola bilərlər olar. Ba heylə heylə həmin xristianları, oca olar çoxdan xristianlar ki bunlar anaları xristenov sultanın arvadı. İkinciyisə onun da hakimə diqqətə gətirmək istədilə Türkiyədə. Haray həşəbə oca başlayıblar cibildəşməyə. Siz başa düşün nə bunu? Türkləri azıcaylar. Türklərin amma cunov özündədir. Əgər Belə vəziyyət varsa, indi siz nəyə görə Erdoğan hökumətdə saxlamalısınız? Nəyə görə bu xuliqi eləminona? Rəddelin Erdoğanı Türk gəlməli hökumətə. Amma bu 99% türk gənçinin bir dənə kişi yoxdur gəzir hökumətdə. İndi keçək Azərbaycana. Azərbaycanda yenə yəni deyirəm ruslar tərəfindən qoyulmuş əyyaş alkoholik narkoman qumarbaz arbatbaz axır ki bir dənə müsbət keyfiyyəti olmayan ona immoral adam deyilir immoral Elam Əliyevi axmaq başı biraz çatışmır nişizofrenin yəni ikinci dərəcəsi var idi gətirib qoyublar hakimiyyətə indiyə kim o da 30 il düz hakimiyyətdən alçaqmı fikir verirsiz əl çəkmir deyəndə ruslar qoymırlar onu ruslar qoyublar ruslar da ıı, Rus KGB-si Azərbaycan KGB-si ilə bir ya, elə yarışmır çoxsu. Ruska KGB-də Rusiyə işdir. Ar e, Rusiyada qotarmış generallar bizim äh e, armiya başçılığı eləyir. KGB Ruslara e, tərəfindən qoyulub, armiya Ruslar tərəfindən qoyulub. <coughs> Türk generalların, Türkiyədə doğulmuş generalları sıxışdırırlar, öldürürlər və s. özünüz görürsüz də bu vələrin. Eləcə də e, deməli e, İlham Əliyev immoral, alçaq İlham Əliyevi qoyublar 30 ildir Azərbaycan başını oynadırlar. Azərbaycan türkülərinin əsinə deyil, mən türkçüyəm, mən beləyəm, belə, cavabı yaltaqlanır bu. O rus əl altısına. Ruslarla heç onu saymırlar. Özündən də istifadə edir, ailəsindən, tərbiyəsiz ailəsindən istifadə eləyir. Gənc yəni, onlar üçün o ıı, mən üzrisindən prosvetir ailədə İlham Əliyevin ailəsində Onlar o, o prostitutu qorpla dillə yaxın edib Azərbaycan türklərinin başına bu oyun açacaq. Və elə də başımız oyun açılır. Bizim türkçülərdə ona yaltaqlanır. Rusların saymadığı, gəldim, qapaz altsına yaltaqlanır. Cəhannəmə yaltaqlanır. Sözsüz ki, ə, Azərbaycan ə, hakimiyyəti İlham Əliyev, İlham Əliyev isə rusların əlaltısı olduğuna görə ə, ruslar indi müharibə apardıqlarına görə Ukraynada Ə, öz qoş qoşun ə, ordu qüvələri çatışmır və Azərbaycana əmr eləyirlər ki, ə, gir Ermənistan ərazisinə alçılan nədir? Zəngəzurun Türkiyə ilə birləş, Amoyola Rus başçılığı eləcək. Mən adamlarımı gətirəcək. Rusların amma orada bazaları olsa da öz ordularından istifadə etmirlər. Azərbaycana gəl. Halbuki Azərbaycana Tora salır. Bu da gündən Spiloso tərəfindən gəlib Görük Azərbaycan hücum edib. Sözsüz Azərbaycanə qarşı ən ağır tədbirlər Amerika həyata keçirəcək. <coughs> Məmur Rus Azərbaycan İlam Əliyev onu arxanıcı rus onu müdafiə edir, rus tərəfindən qoyulub və türk yolu müdafiə edir. İlam Əliyev yaxşı bilir ki, İlham, ə, Türkiyənin prezidenti Recep Tayyip Erdoğan Rusiyanın əl altısıdır və Rusiyanın pulu ilə e, deməli ruslar işləyir. Deməli bu tərəfdən ruslar, bir tərəfdən də onların halçısı olan Rəcəp Tayyib Ərdoğan ilama dey ki, qorxma, davam qoşun, vur, e, mən də bu tərəfdən qoşulacağam. Sən söz deyən olsa nəfəsini kəsərik oların. Çünki sözsüz ki ruslar kəsbə bilmir. Ruslar onun başı armiyası Ukraynaya qarşı vəcə orada vuruşa bilmirlər. E, Məğlub olurlar. Deməli ki Doşlar Türkiyəyə havalə eləyib bu işə Türkiyə rus aləncəsidir. Rəcəplər gördü onu. Bu tərəfdən də İranı götürün. İran sözsüz ki, İngilislər tərəfindən bizim Türk hakimiyyəti İran'da türk çoxluğu olur, tü, deməli türk hakimiyyətini məhv edib. Bu İngilislər eliyib onu. Bilirsiniz də tarixdə. Əhməd Xan Qacarı olar apardılar ki, deyir şah, o şahlıq eləməsanə Allah sağlığı çıxıq mə öldürdülər üçünlərdən sonra fransadır. Nəsə, həlli Azərbaycan Türk haqqı